Hoş gördük. Yeniden sizinle həmiş olduğu kimi mənə həkim, psixoterapiyev, yalan üzrə ekspert, bədən dili üzrə mütəxəssis Elnar Rəhimov Tambovski. Bugünkü mövzumuz narsist qadınlardır. Narsizm hansı ki yüksək egoizmdən müşahidə olunur. Lakin bu egoizm digər insanlara bağlıdır. Yəni narsistlər xoşlayırlar ki onları hər zaman tərifləyəsən, onlara hər zaman hədiyə verəsən. Hər zaman onlar fikirləşirlər ki, onlar xüsusi bir şeylərə layiqdirlər, ən yüksəklərə layiqdirlər, hansı ki burada obyektiv səbəblər yoxdur, yəni xüsusi bir xidmət yoxdur ki, yəni deyəsən ki, yəni bunlar nəyəsə layiqdirlər belə. Hər zaman düşünürlər ki, başqaları onlara xidmət eləməlidirlər. Bu narsist xanımlar adətən özgüvəni aşağı olan kişiləri seçir xüsusilə, özgüvəni düşük olan, eyni zamanda uşaq vaxtı sevilməyən, eyni zamanda atılan, tərk edilən, qəbul görməyən kişiləri seçir ki, onları manipulə etsin. Və bu kişidə nə yaxşılıq ki var, artıq bir müddətdən sonra bu kişi avtomatik olaraq heç kim olmağa başlayır. Və bu proses necə baş verir? Birinci etapda qadın daimi kişiyə hər şeydə narazılıq bildirir, hər şeydə etiraz bildirir. Məsəl üçün, kişi gəldi evə, qadın deyək ki, yemək pişirir. İndi qadını üzündən öpmək istəyir. Deyil, mə, yemək pişirirəm. Və yaxud da bir başqa vaxtı, deyək ki, məsələn, gəlir qadına toxuma, deyil, mə, əlim tərridir, nə bilim, nə, təzə yuyulmuşam. Və yaxud da seks, təzə menstruasiyadan qutarmışam. Hər zaman nədir? Hər şeyə etiraz var. Yəni, bu da nədir? Kişinin cəsarətini yavaş-yavaş başlayır qırmağa. Sonra ikincisi, kişinin avtoriteti sorğulanır. Avtoriteti sorğulanmaq yəni nədir? Yəni, üstünlüyü. Hər zaman elə şərait yaradır ki, kişi hesab versin. Məsələn, özdə bu hesab vermə təkcə özünün qabağında olmur. Əgər övladları varsa, övladların qabağında hesab verir. Bu pulu da hara xərclədin, haradan aldın, hara getdin. Sən niyə filan, deyək ki, divanı aldın, sən niyə filan televizor aldın, sənə kim demişdi bunları ilə, belə tipindən şeylər. Eyni zamanda öz yaxınlarının, anasının, atasının qohumları varsa, dayısı, bibisi, onların hamısının yanında onu tənqid eləmək, kişini tərbiyələmək, deyək ki, yəni bu pulun qədrini bilmir, bu mən nə bilim evə gec gəlir, bu mən nə bilim filan şeyi düzgün eləmir, nə bilim stolunu yığışdırmır, onu eləmir, bunu eləmir, bir sözdən, balaca uşaq kimi kişini həm özünün yanında, həm də başqalarının yanında tənqid edir. Eyni zamanda nə edir? İstər-istəməz bu kişinin cəsarətini sındırmağa başlayır. Sonra bir digər üçüncü etapda daimi kişini yersiz rəqabətlərə qoşur, hansı ki narsistlərin elədiyi bir şeydir bu. Hər zaman müqayisə var. Filan kəsin əri öz qadınına deyək ki, maşın aldı. Flankəsin əri hündür boy, sən balaca boy, mən nə biləm kök. Flankəsin deyək ki, orada bir dənə oğlan var, flankəsin əri, məsələn, onun saçı bu şəkillərdir, gözləri göy, sənin gözlərin soluqdur. Hər zaman başqa ərlər, başqa kişilər ondan yaxşıdır. Və bu da bir müddətdən sonra onda günahkarlıq hissi yaratmağa başlayır. Və günahkarlıq hissi o dərəcədə bəzən güclü olur ki, o fikirləşir ki, madəm ki, mən hər şeydə günahkaram, elə mən gedim belə günah işlərlə məşğulum. Yəni, bir növü özündən dastı olmadan şuur altı olaraq öz-özünü cəzalandırır. Kişi gedir alkoqalizmə qurşanır, kişi gedir qumarda pul uzur, kişi gedir başqa qadınlarla gəzir. Bir sözdən, deyək ki, ürəyi təmiz olan bir kişi avara gəzəyən, eyni zamanda tüfeyli bir kişiyə çevrilir ki, hansı ki nədir? Bu da onu xanımın gözündə daha da alçaldır. Və xanım da deyir ki, bax, mən bildim ki, sən bu yuvanın quşusan. Elə, səndən də ancaq bunu gözləmək olar da. Get iç, get çək, ondan sonra get qızlarla gəz. Yəni, get-gedə kişinin statusu başlayır çökməyə. Kişi ölçücə kiçilməyə başlayır. Və sonda kişi artıq hiss eləməyə başlayır ki, artıq o qadına ümumiyyətlə lazım deyil. Lazımsızlıq duyğusu gəlir. Və qadın hər zamanda bildirir ki, sən mənim nəyimə lazımsan. Yəni, bir şəxsiyyət olaraq artıq bu kişi
Qadına lazım deyil. Maddi olarak lazım ola bilər. Ola bilsin kişinin dükkanı var. Deyək ki, bir azmaz orada, burada yığdığı pulu var. Bunlar lazımdır, hə, istifadə edəcək. Lakin bir şəxsiyyət olaraq bu kişi lazımsız hala gəlir. Burada iki variant olur. Ya bir balaca bu cəsarətini toplayaraq bu kişi çıxır, qaçır ümumiyyətlə evdən. Biri var ki, boşanır, biri də var ümumiyyətlə qaçır, heç xəbər eləmir. Ya da ki, elə çumo şəklində bu qadının yoldaşının ömür boyu qulu olur və o da onun başına ömür boyu itin oyununu açır. Bugünlük bu qədər. Sağ olun.